benim balam Mirel Əmov bu vəzifəsindən azad edildi. Biz də bu hadisə barədə görüntüləri əksəriyyət kimi sosial şəbəkələrdə gördük və izlədik. Unikalor xəbər verir ki, bu barədə Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin İctimai Əlaqələr və Marketing Departamentinin direktoru Bəhruz Nəzərov həmin universitetin kafedra müdürü Seymbala Mirələmovla bağlı yayılan görüntülərə münasibət bildirərkən deyil. Sözçü bildirib ki, görüntülər yayıldıqdan sonra Seymbala Mirələmov adınçının Qaz Neft Sənaye Mühəndisliyi Fakültəsinin kafedra müdürü vəzifəsindən azad edilib. Qeyd edək ki, ötən gün sabiq deputat Hüseynbala Mirələmovun sosial şəbəkələrdə qeyri-etik videosu yayılıb. O, Adnusuda Qaz Neft Mühəndisliyi Fakültəsinin kafedra müdürü idi. Həmin görüntülərin də Adnusunun Elmi Şurasının onlayn iclası zamanı çəkdiyi bildirilir. Koronavirus xəstələrindən rüşvət alan vəzifəli şəxslər belə həbs olunub. Koronavirus xəstələrindən rüşvət alan Yeni Klinika Publik Hüquqi Şəxsin direktoru Abbasov Pərviz Akifoğlunun və Fövqəladə Hallar Nazirliyinin tip mərkəzinin modul tipli hospitalının baş həkimi Ağayev İmran Əli Ağaoğlunun saxlama görüntüləri yayılıb. Unikalor xəbər verir ki, bu barədə video AzTV-də yayımlanıb. Qeyd edək ki, hər iki xəstəxananın baş həkimləri koronavirus xəstələrinin özlərinin rəhbəri olduğu tibb müəssisəsində yerləşdirilməsi müqabilində onların yaxınlarına müxtəlif məbləğlərdə pul vəsaitini rüşvət qismində yığıblar. Faktla bağlı araşdırma aparılır.